Azərbaycan hər hansı bir formada ərazilərinin itirilməsi ilə barışmayacaq. Analitiklər Cəbrayılın Cocuq Mərcanlı kəndinin bərpası ilə bağlı qərarı bütün dünyaya ciddi mesaj kimi qiymətləndirirlər. Bu qərar işğal altındakı torpaqlara böyük qayıdışın başlanğıcıdır. Bu Ermənistana və bütün dünyaya ciddi bir mesajdır. Azərbaycan ərazi bütövlüyünün təmin edilməsi üçün çalışır. Azərbaycanın öz vətəndaşlarının problemini həll etmək üçün kifayət qədər resursu vardır və növbəti addımlarımız bizim artıq işğalda olan digər yaşayış məntəqələrimizdir. Gələcəkdə Şuşanın, Laçının, Ağdamın işğaldan azdıqdan sonra çox ciddi ən müasir şəhərlər səviyyəsində olan bərpası nəzərdə tutulur. Əslində, bu sərəncamın altında bir neçə məqamı biz qeyd edə bilərik. Bunların birincisi və düşünürəm, olduqca vacib olanı beynəlxalq səviyyədə odur ki, Azərbaycan hər hansı bir formada öz ərazilərinin itirilməsindən barışmayacaq. Orada suveren hüquqları var Azərbaycanın və bu bərpa olunacaq. Cocuq Mərcanlı ilə bağlı Azərbaycan insanlarının müraciət etməsi, təşəbbüsün onlar tərəfindən gəlməsi Azərbaycanın insanların heç vaxt onların da torpaq etkisi ilə barışmayacaqlarını və öz torpaqlarına sevə-sevə qayıdacaqlarını bir siqnal oldu.